Axşam saatlarında başlayan Leysan İsmayillıda yenidən fəsadlar törədi. Bu barədə APA İnformasiya Agentliyi xəbər yayıb. Arımsız yağışlar Lahıc yolunu xeyli hissəsini yaraşı salı salasıb. Nəticədə Lahıc qəsəbəsinin İsmayilli rayonu ilə əlaqəsi kəsilib. Sel suları Lahıc qəsəbəsinin ətraf yaşayış məntəqələri ilə əlaqəsini kəsməklə yanaşı, fərdi təsərrüfatlara, əkin sahələrinə də xeyli zərər vurub. Qəsəbədə elektrik dirəkləri aşıb və enerjinin verilişi dayandırılıb. Vəziyyəti sabitləşdirmək üçün əraziya texnikalar cəlb olunub.